Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. İranda jurnalistləri daşıyan avtobusun qəzaya uğraması nəticəsində azı 3 nəfər həlak olub, daha 21 nəfər xəsarət alıb. Bu barədə İrib Teleradio yayım şirkəti məlumat yayıb. Hadisənin təfərrüatı açıqlanmır. İranın Daxili İşlər Nazirliyinin nümayəndəsi Əli Rəbi və Səid Xatibzadə ölən və yaralananların doğmalarına başsağlığı verib. Daha əvvəl İnna Agentliyi bildirib ki, hadisə Nəqədə şəhərində baş verib. Avtobus devrilərək aşıb. Avtobusda Urmiya gölünə baxış keçirmək üçün gedən ətraf mühit məsələlərini işıqlandıran jurnalistlər olub. Yeni xəbər kanalı olaraq mövzunu diqqətdə saxlayırıq. Ölkə gündəminin anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebookda da izləyə bilərsiniz.